Avropa Estetik Ginekologiya Cəmiyyətinin prezidenti Alex Badr və cəmiyyətin üzvü Leyla Xəlili bugün Kraton klinikasının qonağıdır. Böyük Britaniyadan, Londondan gəliblər onlar Azərbaycana və gəldikləri anlanda Kraton klinikasındadır və birgə əməkdaşlıq və gələcək fəaliyyət müzakirə olunacaq. Qonaqlarımızı salamlayıram, hər vaxtınız xeyirli olsun, xoş gördük. Bilmək istədiyimiz ilkin mərhələ ondan ibarətdir ki, sizin Kratonla olan əlaqələriniz nədən ibarət olacaq? Hansı birgə əməkdaşlığı, yəni belə deyək, təcrübə mübadiləsini həyata keçirməyi nəyi planlaşdırırsınız? Buyurun. Of course, so I am Alex Badr, the founder and president of the European Society of Aesthetic Gynecology, ESAG. Mən Alex Badr, Avropa Estetik Ginekologiya Cəmiyyətinin qurucusu və prezidentiyəm. Mən həmçinin dünyanın nüfuzlu tibb vilayətlərindən biri olan Harley Street-də yerləşən prestijli klinikanın, Londonun Badr Tibb İnstitutunun təsisçisi kimi bura gəlmişəm. Dəvət üçün klinika rəhbərliyinə minnətdarlığımı bildirirəm. Kraton klinikasında estetik ginekologiya haqqında danışaraq, qarşılıqlı təcrübə mübadiləsi ilə sizin ölkədə estetik ginekologiya sahəsində birgə əməkdaşlıq qurmağa çalışacağıq. Bakı çox müasir bir şəhərdir və burada olan münasibət məni heyran elədi. Mən görürəm ki, burada insanlar qabaqcıl texnologiya ilə maraqlanırlar. Dünyada estetik cərrahiyyənin ən yeni brendlərindən biri olan estetik ginekologiyaya Bakıda xüsusi baxış var. Bu çox müsbət aldı. Biz Bakıda geniş tərkibli konfranslar, təlimlərlə uğurlu nəticələr əldə edəcəyimizə əminik. Bilmək istədiyim ondan ibarətdir ki, Cənab Alex Badr nə təklif eləyir və öz bilgilərini bölüşərdi. Fəaliyyəti ilə bağlı da tamaşaçılara məlumat verirdi. Şəxslər tanısınlar yəni özəl olaraq. Kimlə danışırlar? Kimin haqqında da onların aldığı məlumat və məsləhət verən şəxsin bir fəaliyyətini bilsinlər. Buyurun. Kraton Clinic but also in the whole country. Düşünürəm ki, Kraton klinikası kimi prestijli klinikalarda estetik ginekologiyanın inkişaf elətdirilməsi bütün ölkədə və xüsusən də burada, Bakıda sərmayə qoymalı olduğumuz və axtarmalı olduğumuz bir işdir və bunun üçün əsas olduğunu da görürəm. Əvvəlcə bilməliyik ki, estetik ginekologiya yalnız gözəllik üçün deyil, estetik və kosmetik ginekologiya həm də funksiya və gözəllik üçündür. Ona görə də həkimlər buna belə yanaşmalıdır və biz bu fəaliyyəti belə həyata keçirməliyik. Biz tibbi təcrübə xəstəmizə tibbi performans göstərdiyimiz zaman bunu düzgün şəkildə eləməliyik. Təəssüf ki, bir çox həmkarlarımız bu cür prosedurları təlimsiz və ya çox pis və ya zəif təlimlərlə icra edirlər. Burada bizim üçün lazım olan birgə çalışmaqdır. Xüsusilə ginekoloqlara prosedurları xəstəyə təhlükəsiz və dəqiqliklə necə yerinə yetirməli olduğunu öyrətməliyik. Təbii ki, tibbi praktikada həmişə kiçik səhvlər ola bilər. Ancaq peşəkarlar olaraq bununla necə məşğul olacağımızı bilirik. Bəzi peşəkarlar səhvləri və ya ağırlaşmaları necə həll edəcəyini bilməyəndə problem yaranır. Təəssüf ki, Londondakı klinik Klinikamda xəstələrimin demək olar ki, 40-50%-nin əvvəlki pis cərrahi əməliyyatlara görə təkrar əməliyyat üçün gəldiyini görürəm. Bu çox təəssüf doğurucu haldır. Bəli, yaxşı təlim və praktika vacibdir. İndi estetik ginekologiyanın gələcəyini görürəm. Biz çox sayda akademik işlərlə məşğul olduğumuz üçün bu artıq təkcə estetik deyil, təkcə gözəllik üçün deyil, həm də akademik bir fəaliyyət kimi bizim işimiz sayılır. Klinik tədqiqatlar eləyirik, bu barədə araşdırma eləyirik. Şübhəsiz ki, estetik ginekologiyanın bütün ixtisas üzrə gələcəyi var. Ona görə də mən əminəm ki, Kraton klinikası və bir çox digər həmkarlarımız da estetik ginekologiya mövzusunu klinik tədqiqatlarla daha köklü akademik şəkildə reallaşdırmaq üçün çalışacaqlar. Gəliş səbəbiniz, yəni Azərbaycan bu barədə danışardınız. Necə oldu ki, siz məsələn Bakıya və Kraton klinikasına gəldiniz? Buyurun. Yəni, bu oldu ki, Kəmalə xanım Kraton klinikanın böyüyü, rəhbəri məni Bakıya dəvət etdi. Bakı kosmetik ginekolojiyə çox biləsinə yenidir. Mən də bu cür gördüm, doktor Alex-dən dəvət edim, gəlsin Bakıya və bu sahəni eləyə bilək Bakıda yerinə salaq, yəni bir böyük bir qədəmlə götürək bu sahəyə görə. Mən doktor Milani-dən, Şəhran Milani-dən çox təşəkkür edirəm. Niyə ki, bir irtibat qurub və bizi bir-birimizə tanışdırıb və biz eləyə biləcəyik. Ayəndə də Bakıda bir böyük kosmetik ginekoloji sentralını qoyaq və eləyə bilək doktorlara çox iyi imkanatı ilə, fəsibiliti ilə, məlumatı ilə bu sahəni örgədək. İnşallah. Oldu, çox sağ olun.